Hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masaza qəsəbəsində əsas prospekt yolun yaxınlığında, demək olar ki, magistral yoldan bir 100 metr aralıqda, baxın burada da asfalt xəttidir. Belə bir dörd otaqlı super bir həyət evi satışa çıxarılıb. Videonun diqqətinizdənin həqiqətən maraqlı bir evdir. Daxil otaq evin həyətinə. Yəni Masaza qəsəbəsinin tam mərkəzi bir ərazisində yerləşir. Bravo Marketin yaxınlığındadır. Gördüyünüz kimi bu formada həyəti yanı sahəsi var. Həyətində baxın burda su çənidir. Kombi aparatı qoyulub. Baxın bu formada xarici görünüşü var. Alt təsində zəncirçisi var. Onu da sizə göstərim. Baxın bu formada zəncirçisi var. Bakı ordu evi üçün. Ev ümumilikdə 4 otaqdan ibarətdir. Tam təmirlidir və əsas prospekt yoluna arası çox yaxındır. Evin bu formada gördüyünüz kimi dəhlizi var. Çox yüksək səviyyədə təmir olunub. Bu ikinci mərtəbəyə qalxan pəkanlardır. Yəni hal-hazırda evdə yaşayış var. İlk növbədə daxil oluruq qonaq otağına. Baxın bu formada qonaq otağı var, hörmətlə izləyəcəyəm. Gördüyünüz kimi, yəni keyfiyyətli divar kağızlarından istifadə olunub təmir zamanı. Bu formada Baxın. Qonaq otağı var. Kombi aparatları qoyulub, yəni bütün otaqlarda qoyulub. Evin ümumi sahəsi 146 kvadratmetrdir, 2 mərtəbədir. Mərtəbələr arası monolit betondur. Tam qanuni sənədləndi. Burada birinci mərtəbədə böyük bir, -bir sanitari qovşağı var. Baxın, gördüyünüz kimi duş kabinə qoyulub. Və burda mətbəxidir. Bu formada mətbəxi var. Mətbəx nə bile, evin içində qalacaq. Qiyməti də çox sərfəlidir. 89.000 manata Masazur qəsəbəsində tam mərkəzi bir ərazidə gözəl bir həyət evi. Bakı gəlin ikinci mərtəbəsində, ikinci mərtəbədə 3 yataq otağı mövcuddur və bir sanitari qovuşaq var. Hal-hazırda ikinci mərtəbədən də sizə təqdim edirəm. Görürsünüz, 3 üç yataq otağı var. Daxil oluruq birinci yataq otağına. Mərtəbələr arası az öncə də vurubladığım kimi manayt betondur. Və burada ikinci yəni otaqıdır. Görürsünüz, otaqlar kifayət qədər genişdir. Və günəş şığı evə tam sərbəş şəkildə düşür və burada da kombi aparatı var. Bütün otaqlarda kombi aparatları qoyulub. Yəni tam yaşayışlıq hazır bir evdir. Burada üçüncü Kəçə otaxı hörmətlə izləyəcəyəmiz. Masazır kəsəbəsində Bravo marketin yaxınlığında yerləşir. Demək olar ki, çox perspektivli bir ərazidən biridir. Və burada ikinci mərtəbədə olan sanitar qovşağını da sizə təqdim edirəm. Gördüyünüz kimi baxın, bütün aksesuarlar qoyulub. Qiymətdə endirim nəzərdə tutulur real alıcı üçün. Və burada da belə bir balkonu var. Hörmətli izləyicilərimiz, bura qədər videonu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.